Aslında bu seçki öncesi bir oyun veya Paşinyan'ın növbəti taktiki gedişi de olabilir. Ama işini bilmeyen, vətənini sevmeyen, Ferrarilik yuvasında bu kimi təriflərin özü de Ferrari'dir inanın ki. Bir ülkedeki kısa müddət ərzində, rəqəmə baxın, 10 minə yaxın Ferrari ola. Ne deyəsən, Ermənistan İstintak Komitəsinin ötən ilin 22 dekabr tarixli məlumatına görə Ferrarilik edən 1358 nəfərə cinayet işi qaldırılıb. Sonra məlumat qapalı saxlanılıb. Niyə 10 minə dedim? Çünki qeyri-rəsmi mənbələrdə ittiham olunanların 10 min nəfərə yaxın olduğunu bildirirlər və bizim buna heç bir şübhəmiz yoxdur. Çünki 44 gün ərzində biz bunu görmüş olduq. Milli Məclisin deputatı Zahid Oruç bu rəqəmləri səsləndirib. Millət vəkili qeyd edib ki, Qarabağda yaşayan və xalqımıza karşı təcavüzkarlıq etmeyen, əlinə silah götürmeyen ve döyüş meydanını tərk edən ermənilərin cəzalandırılması döyüşməkdən imtina etdikleri için xəyanətdə suçlandırılan şəxslərin həbsi pislənilməlidir ve komitə sədri əlavə olarak vurguluyor ki, nəinki müharibə, eləcə də sülh dövründə Ermənistanda fərarilik geniş yayılıb. Əslində sülhü gücünə səngərə gətirilən minlərlə adamın döyüşməməsi torpaqların kimə məxsusluğunu göstərən faktdır. Eyni zamanda sual olunur. Vuruşmaqdan imtina edən erməni hərbçilərin əsas argumenti nə olur? Cavab erməni əskərləri tərəfindən verilib. Onlar deyirlər ki, göydən od yağırdı və yoldaşlarımız külə çevrilirdi. Bu, Azərbaycan ordusunun gücünün etirafıdır bir tərəfdən. Digər yandan, faktiki olaraq Qarabağda döyüşlərə cəlb olunan 40 minə qədər hərbçinin 5-6 mini məhv olubsa, 10 mindən çox yaralı varsa, yerdə qalanların da az qala 30% fərarilikdə iddiam olunursa, deməli Ermənistan siyasi hakimiyyəti öz vətəndaşları ilə müharibə vəziyyətindədir. Bir Strasburgda, Brüsseldə, Vaşinqtonda özlərinin əsir adlandırdıqları şəxslərə görə Bakıya qarşı etiraz aksiyaları keçirənləri öz soydaşlarına Ermənistanda fərarilik damğası ilə cinayət şaşan hakimiyyətin üstünə getməyə çağırır.